Bismillah, əssəlamu aleykum və rahmetullah. Xəstə birisinə baş çəkərkən edəcəyimiz dua. Dua belədir. Lə bəsə təhurun inşəəllah. Lə bəsə. Lə yox deməkdir. Bəs ağrı, acı deməkdir. Burada lə bəs ifadəsi eybi yoxdur, problem deyil mənasındadır. Yəni ki, bunu xəstə adama dedikdə sənə heç bir zərər toxunmaz, heç bir zərər dəyməz mənasını verir. Təhurun. Təhurun sözündə təhur, təmizləmə, saflaşdırma və ya Allahın izni ilə günahların təmizlənməsi deməkdir. Duadakı inşa Allah sözü isə Allah istəsə, Allahın izni ilə mənasına gəlir. Təhurun inşa Allah, Allah istəsə bu xəstəlik günahlarını təmizləyər mənasındadır. Allah Rasulu sallallahu aleyhi və səlləm demişdir, bir müsəlmanın digər müsəlman üzərində bəzi haqları vardır. Bu haqlardan biri də xəstə qardaşına baş çəkməkdir. Allah Rasulu həmçinin demişdir ki, kim xəstə qardaşını ziyarət edərsə, oradan qaydana qədər cənnət bağında olmuş kimidir. Bu o deməkdir ki, xəstə ziyarəti davam etdiyi müddətcə siz də mükafat qazanmağa davam edirsiniz. Ziyarət əsnasında xəstəyə ümid verici, təsəlli və güc verici ifadələr deməliyik. Odur ki, deyirik, inşaallah tezliklə yaxşı olacaqsan. Lə bəsə təhurun inşaallah. Narahat olma, tezliklə keçəcək, günahlarına kəffarə olar inşaallah. Kimi ifadələrdən istifadə etməliyik. Və belə sözlər xəstə insana rahatlıq və ümid verir. Təhurun inşaallah günahların təmizlənməsi üçün bu xəstəliyin bir vasitə olacağı anlamına gəlir. Hətta bu xəstəlik kiçik bir problem və ya bir tikan batması belə olsa, günahların kəffarəsinə səbəb olar. Belə ki, Allah bir möminin günahlarını bu cür ağrı və çətinliklər səbəbi ilə bağışlayar. Bugünlük bu qədər. Daha çox dua zikirlərin mənalarını öyrənmək istəyirsinizsə, YouTube-da Bəyinə kanalına baş çəkin.